Özünüzü ve övladınızı təqdim edərdiniz. Özüm Abdullayeva Zülfiyə. İki övladım bu mərkəzdə təhsil alır. Biri Abdullayeva Riyar, 19 yaşında, biri Abdullayeva Rauf, 11 yaşında. Bilingo Bakuya gəlmədən öncə övladınız ingilis dili ilə məşğul olub? İngilis dilinə yalnız məktəb səviyyəsində məşğul olub, yəni başqa bir kurslara getməmişik. İlk olaraq biz elə Inlingua-ya üz tutmuşuq. İlk dəfə Inlingua-ya gələndə övladınızın dil bilik səviyyəsi necə idi? Hər iki övladım mərkəzə gələndə sıfır səviyyədən başlayıbdı. Övladınızın dil inkişafından razısınız? Bəli, çox razıyam. Hər ikisinin səviyyələrinə çox razıyam. Çox böyük bir dəyişiklik hiss olunur. İlingua-da neçə vaxtdır hazırlaşırsınız? 2021-ci ilin oktyabr ayından gəlirlər. Artıq 8-ci ayda məşğul olurlar. İlingua-da bəyəndiyiniz 3 amil? 3 amil. Birinci, uşaqlar tam olaraq hazır vəziyyətdə evə gəlirlər. Yəni artıq valideynin nəyəsə kömək eləməyə heç bir ehtiyac qalmır. İkinci, dərslər, oyunlar maraqlı bir şəkildə keçir. Yəni, üçüncü isə sıxıcı bir dərslər deyil. Yəni nəyisə əzbərləmək, nəyisə qrammatika öyrənmək, yəni hər bir şey tam olaraq belə deyəcəm, mükəmməl bir şəkildə təşkil olunub. Dərsin gedişatından razısınız? Bəli, çox razıyam. İlingua-nı kim sizə tövsiyə edib? İlingua biz bunu Instagram səhifəsindən izləyirdik, çoxdan izləyirdik. Və sonra yaxın bir adamlardan uşaqlar vardı ki, hansı ki təhsil alırlar. Onlar təriflədilər və biz də qərarlaşdıq ki, Inlingua-ya gələk. Dərsliklərimizin hansı özəlliyini bəyənirsiniz? Dərsliklərdə mətnlər uşaqlarda hətta dünya görüşünü belə artırmasına şərait yaradır.